Elə bil bu Xocalıda da, Kəlbəcərdə, Şuşada da erməni belə evləri uçurduq. Biz Azərbaycanlılar çöldə qoyurlar. Mən əslən Kəlbəcərliyə. Ya onda Paşinyanla xahiş eləsinlər, biz gedək orada iftikət qalaq orada. Şikayətçi Azad İsmayılov iddia edir ki, Maştağı icra nümayəndəsi onları təhqir edib fiziki güc tətbiq edərək yaşadığı evdən çıxarıb və onların evini söküb. Yeni ev tikmək məqsədi ilə icra nümayəndəliyinə müraciət edən şikayətçi olmaz, siz qara siyahıya düşmüsünüz cavabını alıb. Azad İsmayılov iddia edir ki, əsl səbəb onun evin tikilməsi üçün rüşvət verməməsidir. Ailəsi ilə kirayələrdə qalan şikayətçi bütün instansiyalara müraciət etsə də istədiyi cavabı ala bilməyib və ona görə də istəyir ki, ölkə başçısı ilə görüşüb dərdini ona desin. Bizim evimizi icra nümayəndəsi sökərək, bizi döyərək, təhqir eləyərək bizi söküb, bizi çöldə qoyur. İndi biz gedib deyirik ki, biz ev tikmək istəyirik, bizə deyir, sizə ev olmaz, siz Azərbaycanda qara siyahıya düşmüşsünüz. Nə üçün? Bilmirəm də nə üçün, elə bir 20% torpağı bizi satmışıq, bizi vermişik. Deyir, sizə olmaz, tikə bilməz, amma bizim böyrümüz başımızda hamı tikə gəlir. Əgər qanundursa, bunlar niyə tikir? Evimizin sökülmə səbəbi nə idi? Evimizin sökülmə səbəbi odur ki, siz rüşvət verin, 5 min pul verin. Mən günə 10 manata işləyirəm, 150 manata kiraya qalıram. Mən haradan ala bilərəm o 5 mini, verəm o icra nümayəndəsini. Konkret olaraq kim sizdən rüşvət istəyir? Məşqdana icra nümayəndəsidir, Şamil müəllim, Fərid müəllim. 5-6 nəfər də qoçudurlar, deyirlər, olmaz, siz burada bir şey tikə bilməzsiniz. Təzik edirlər mi? Təzik edirlər, bəli, döyüblər bizi, çurdurlar, döyüblər. İşimiz prokuratura da düşüb, prokuror da baxmıyır. Deyib, bura rüşvət verməlisən, tikməlisən, bura Azərbaycandır. Elə bu sənədləriniz hamısı qaydasında olur? Bələdiyyə sənədlə sənədlərimiz, hamı da elədir, hamı da eyni. Sabıncı qurğundan tutmuş buzovuna qədər hamısı bələdiyyə sənədlə. Heç bir evin qutsası, sənədi yoxdur. Hamı, kimin pulu var verir, kimin pulu var verir, tikir kimin də yoxdur, qalır çöldə. Mənim uşağıma, uşağım məktəbə gedir. Mən bilmirəm ki, bu uşağı harada məktəbə qoyum. Evimizi çıb çöldə qoymuşuq. Bir yana 3000 kredit götmüşdük ev tikmək üçün. Onda icata çürdüklər, 3000 mən boş-boşuna kredit verirəm. İmkan vermədilər, mən evimi tikəm, uşaqlarımı yığam evə. Məqsəd budur, imkan vermirlər. Cənab prezident, bu qədər prosesdir? 6-7 aydır bu müddət. 6-7 aydır ki, bizə imkan vermirlər. Yəni, prezident administrasiyasına gəlmişsiniz ki, şikayət edəsiniz. Bəli. Siz kimlə şikayət edəsiniz? Cənab prezidentə, biz prezidentin qəbuluna düşməsidirik dərdimizi. Biz prezident, hər yerə şikayət eləmişik, baş prokurorluğa da demişik, deyir, bizlik deyil. 102-yi yığmışıq, Daxili İşlər Naziri, deyir, biz o işə baxmırıq. Bu işə kim baxır? Onda yaqın ki, prezident baxır. Biz prezidentə gedir, deyilməliyik. Mən prezidentin qəbuluna düşməsidirəm. Prezident bizi qəbul eləsin, dərdimizi dinləsin. Belə olmaz da. Tələbiniz nədir? Tam olaraq tələbim odur ki, mən evimi tikib içinə girmək istəyirəm, imkan versinlər. Bir Azərbaycan vətəndaşı kimi biz də evdə olmasın, evimiz olsun. Əgər bizim haqqımız yoxdursa, bunu ya bizi yıxsınlar, güllələsinlər, ya da ki, dövlətə versin. Bunu istəyir. Yəni, bizim tələbimiz odur ki, biz demirik, bizim evimizi imkan versinlər, biz ev tikək, aləmizi içinə yığaq. İmkan vermirlər. Elə vəl, bu Xocalıda da, Kəlbəcərdə, Şuşada da erməni belə evləri uçurduq, biz Azərbaycanlılar çöldə qoyurlar. Mən əslən Kəlbəcərliyəm. Ya onda Paşinyanla xahiş eləsinlər, biz gedək orada iftikət qalaq orada. Biz evimizi tikmək istəyirik.
Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.